Lənkəran Astara Regional Təhsil İdarəsi, Lənkəran Şəhər İcra Hakimiyyəti, Lənkəran Peşəlisisi və peşə təmayüllü siniflərin bilgi əməkdaşlığı ilə "Tikdim ki İzimqala" adlı sosial layihə çərçivəsində təmir və bərpaya ehtiyacı olan əşyə və avadanlıqlar təmir olunaraq sosial həssas Astanatla ailə üzərinə təhvil verilib. Lənkəran-Astara Regional Təhsil İdarəsinin təqdim etdiyi əşya və avadanlıqlar, Lənkəran peşəl liseyinin və peşə təmayüllü siniflərinin Lənkəran şəhər 2 nömrəli şəhər, 7 nömrəli Haftoni qəsəbə Astara şəhər 5 nömrəli və Vaqo kənd tam orta məktəbinin dərzi köməkçisi və mebel ustası köməkçisi ixtisasları üzrə təhsil alan tələbəç və şagirdlər tərəfindən təmir olunub. Qeyd edək ki, təmir olunmuş əşya və avadanlıqların davamlı olaraq Lənkəran şəhər icra hakimiyyətinin təqdim etdiyi, siyahı əsasında 15 ailə dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə sevindirilib. Bu layihədə təmirə, bərpayə ehtiyacı olan əşyaları, xüsusilə bizim müəssəsələrimizdə olan əşyalardan onları təmir edib ehtiyacı olan sosial təminatı zəif, az təminatlı ailələrə, sosial həssas ailələrə bunları biz təqdim edəcəyik və onların istifadəsinə belə deyək, ötürəcəyik verəcəyik.